Ermənistan'da ve Qarabağ'dan alınan informasiyalar gösterir ki, ermeniler özleri birbirleriyle yola gelir. Belə ki, Daşnak sütunun Qarabağ'dan olan üzvü David İşanyan, qondarma parlamentdə Ermənistan parlamentinin deputatlarının onları təhqir etdiyini deyib. Belə ki, İşanyan yaxın vaxtlarda Ermənistan parlamentinin üzvləriylə onlayn görüş təşkil edib və bu məsələlərə son qoymağı təklif edib. Bizim siyasi məsuliyyətimiz, iradəmiz və şuurumuz var. Düşünürəm ki, bu təklif müsbət qarşılanacaq. Biz alovun üzərinə yağ tökməmək üçün addım atacağıq, səy göstərəcəyik. Düşünürəm ki, Ermənistandakı həmkarlarımız bizim uzadılmış əlimizi qəbul edib müvafiq nəticələr çıxaracaqlar deyə İşxanyan bildirib. Hatırladaq ki, Ermənistan parlamentində Vətəndaş Müqaviləsi partiyasından olan deputat Qurgen Arsenyan bu yaxınlarda Qarabağlı deputatların onları tənqid etmək hüququ olmadığını bildirib. Qarabağda cəmi 120 minə yaxın, Ermənistanda isə 3 milyona yaxın insan yaşayır. Biz Qarabağ naminə 3 milyon ermənini riskə ata bilmərik. Onların isə bizi tənqid etmək hüququ yoxdur deyə Arsenyan öz etirafını bildirib.